Məlum olduğu kimi, ayın 13-də komandamız Premier Liqa 23-cü turu çərçivəsində səfərdə Qəbələ klubunun qonağı idi. Bu maç Interin 1-2 hesablı qələbəsi ilə başa çatdı. Qəbələ Inter oyunun video təhlilini sizin diqqətinizə çatdırırıq. Görüşə Qəbələ komandası daha aktiv başlasa da, Inter buna hazır idi. Start həyəcanını özündə boğan komandamız ilk 5 dəqiqədən sonra öz oyununu ortaya qoymağa başladı. Bunun nəticəsində artıq ilk hissə ərzində komandamızın futbolçuları 2 dəfə rəqibin qapısına yol tapmağı bacarıblar. Oyunun 26-cı dəqiqəsində Asif Məmmədov hesabı açdı. 3 dəqiqədən sonra Yuri Fomenko hesabı 2-0-ə çatdırdı. Fasilədən sonra Qəbələ buraxılan topların birinin əvəzini çıxsa da, məğlubiyyətdən qaça bilməyib. Belə ki, komandamız yaxşı müdafiə olunmaqla səfərdən 3 xalla döndü. Qeyd edək ki, İnstat Futbol Beynəlxalq İnnovasiya Şirkəti tərəfindən hazırlamış statistik göstəricilərinə görə Qəbələ klubunun heyətində ən yaxşı futbolçu qapıçı Diego Costa olub. Braziliyalı çərçivə qoruyucusu bir neçə dəfə komandasını qoldan xilas edə bilib. Interin heyətində isə Asif Məmmədovun performansı yüksək idi. Yarım müdafiəçimiz özü qol vurub və qol ötürməsinin müəllifi olub. Qeyd edək ki, Qəbələ bu oyunda əsasən sağ cinahla hücuma keçirdi. Ev sahibi komanda hücumların 43-ü məhz bu cinahdan baş tutmuşdu. Inter isə öz hücumlarını əsasən mərkəzdən qururdu. Texniki taktiki hərəkətlərdə Qəbələnin heyətində ən çox uğur qazanmış futbolçu sağ cinah müdafiəçisi Urfan Abbasov olub. O, 73 uğurlu hərəkətdə yadda qaldı. Onun faydalı iş əmsalı 78%-ə bərabərdir. Komandamızın heyətində ən böyük texniki taktiki hərəkətlərini edən futbolçu isə İliya Kandelaki olub. Həmən oyunçu 71 uğurlu hərəkət edib, onun faydalı iş əmsalı 74%-ə bərabərdir. Qəbələnin heyətində 3 futbolçu hərəyə 3 zərbə ilə yadda qalıb. Bu futbolçuların ən dəqiqi braziliyalı yarım müdafiəçi Dodo olub. Onun 3 zərbəsindən ikisi qapıya doğru getsə də, hər iki halda qapıçı Rivas Tevdorazi topa sahib çıxa bilmişdi. Interin heyətində qapıya ən çox zərbə endirən futbolçular Yuri Fomenko və Asif Məmmədov oldular. Bu futbolçular hərəsi 2 dəfə çərçivəyə zərbə endiriblər. Hərəsi bir qolla yadda qalıblar. Onların digər zərbələrini isə qapıçı Costa dəf edə bilir. Top uğrunda gedən fərdi mübarizələrdə Qəbələnin heyətində ən çox uğur qazanmış futbolçu Dodo olub.
Braziliyalı Insight 29 mübarizənin 20-sində uğur qazanıb. Interdə isə ən çox mübarizələrdə qalib gələn futbolçu Asif Məmmədovdur. 29 mübarizədən Asif 19 dəfə qalib çıxıb. Bu da cinah yarım müdafiəçi üçün çox yaxşı bir göstəricidir. Meydan sahiblərinin heyətində ən çox dəqiqə ötürməklə yadda qalan futbolçu Ürfan Abbasov oldu. Onun 58 ötürməsi ünvanına çatdı və yalnız 9 dəfə onun ötürmələri qeyri dəqiq alınırdı. Bundan başqa müdafiəçi 2 dəqiq sivri ötürməklə də seçildi. Komandamızın heyətində ən çox dəqiq ötürmək edən oyunçu İlya Kandelaki oldu. Gürcüstanlı müdafiəçi 43 dəqiq ötürməklə fərqləndi və 14 səhv ötürməyə imza atdı. Faiz ilə onun göstəricisi 75-ə bərabərdir. Komandamızın yarım müdafiəçisi İbrahim Niyasa da isə bu göstərici 84%-ə bərabərdir.